Gör nə gözəl, gözəlliyə bax. Gözəlliyə bax, gözəlliyə. Şuşamız, cənnətimiz, cənnət məkan, ləzzətli hava. Çox sərin hava, ləzzətli, ləzzət. Sərin-sərin yağır, sərin yağışlar. Gecə saat 10-da belə bir yerdə olmaq şərəfdir, şərəf duyuram, şərəf, ləzzət alıram, ləzzət. Yəni bu boyda əziyyətlərə, bu boyda qırğınlara, bu boyda savaşlara, bu boyda əziyyətlərə dəyərmiş. Bax, bu dəyər, bax, bu dəyər. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah bizim ailə başkanından qorusun ki, onun sayəsində, onun dəmir yumruq ətrafında birləşərək, bir xalq kimi, millət kimi, bir qüdrətli millət kimi birləşərək, bax, bu şanlı yerlərimizi, gözəl yerlərimizi, yəni bu, nətər deyim, bu əzəmətli yerlərimizi qazandıq. Bax, indi gəzməyə dəyər. Bu boyda ölmərə, itilmərə dəyər, bax. Yəni, 100 can gedirsə, milyon can xoşbəxt yaşayır, yəni şərəflə yaşayır, ləzzətlə yaşayır. Bax, indi yaşamaq dəyər. Nə gözəldir, bax, Şuşa, bayrağımız, nə gözəldir. Ləzzət verir, ləzzət. Burada, bax, addımlamağa, yeriməyə dəyər. Bax, düşmənin canı çıxsın, düşmənin baxsın, canı çıxsın. Bax, düşmənin canını ala-ala, yəni bu yerlərimizi qazandıq. Mən hər zaman deyirdim ki, qorxuram ki, bizim bu Qarabağ məsələsi sülh yolla düzələr. Sülh yolla düzəlsə, mən sizi inandırıram ki, mən buralara gəlməzdim. Amma həmişə deyirdim ki, biz torpağı düşünməli deyilik. Biz qisasımızı düşünməliyik. Qisasımızı alanda torpaq da qayıdacaq, namus da qayıdacaq, namus qeyrət də qayıdacaq. Bax, qisasımızı ala-ala hər şeyimizi qaytardıq. Namus da qayıtdı, qeyrət də qayıtdı. Qanlarımız da qayıtdı, şəhidlərimizin qanları da alındı. Gör nə gözəldir, bax, gözəlliyə bax. Ləzzət bir də, ləzzət. Ha, bax bu şanlı yerdə, gözəl yerdə, müqəddəs yerdə gəzməyə dəyər, bax. Belə. Bax, Şuşanın şəhid, bax, Şuşamda şəhid, Şuşamda. Şuşa düşsün, bax, bayrağımız düşsün. Gör nə, bayrağımız nə gözəl dağılları, bax, gör, ləzzət bu da, bax, buna bax, buna bax, buna bax. Bax, Şuşanın şəhid, Şuşanın sayılmaz, Şuşanın şəhid, Şuşanın. Nə gözəl, bax. Qürur duydum, qürur. Bayrağı çəkmə, tabii, bayrağı. Nə gözəldir, buna bax. Nə gözəl dağlar, bax. Şuşamız da burada.